Bir daha salam, hörmətli kanal izleyicilerim. Sizleri öz YouTube kanalımda görməyə çox şadam. Siz Vəkil Anar Məmşovun YouTube kanalındasınız. Hüququn müxtəlif sahələri ilə bağlı aktual hesab elədiyim, daha çox suallar ünvanlanan məsələlərlə bağlı hüquqi paylaşımlarımıza davam edirəm. Mövzuya keçməmişdən əvvəl daha çox videolarımla tanış ola bilməyiniz üçün kanalıma abunə olmağınızı, o cümlədən digər vətəndaşların da bu video paylaşımla tanış ola bilmələri üçün videolarımı paylaşmağı və bəyənməyi sizdən xahiş edirəm. Bugünkü mövzum kifayət qədər aktual hesab edeyim məsələlərdən biridir. Nənə babanın pensiyalarını nəvələr ala bilərmi? Bu ilə bağlı istər mənə olsun, istər digər hüquqşünaslar və vəkillərə kifayət qədər suallar ünvanlanır. Əgər nənə baba vəfat edərsə, onların pensiyalarını nəvələri ala bilərmi? Bu mövzu ilə bağlı biz məlumat vermək üçün bir sıra qanunverici aktlarına nəzər salmalıyıq. Bundan ilki bizim əmək pensiyaları haqqında Azərbaycan Respublikasının qanunudur. Yəni, əmək pensiyaları haqqında Azərbaycan Respublikasının qanununda əmək pensiyalarının 3 növü fərqlənir. Bu, yaşa görə əmək pensiyası, əlilliyə görə əmək pensiyası və ailə başçısını itirməyə görə əmək pensiyasıdır. Bugünkü mövzumuz daha çox ailə başçısını itirməyə görə əmək pensiyasına uyğun gəlir. Çünki istər yaşa görə əmək pensiyası, istər də əlilliyə görə əmək pensiyası sırf vətəndaşın özü ilə bağlı olur və həmin hüququ şəxsin özü, yalnız özü belə deyə, realizə edə bilir. Amma ailə başçısını itirməyə görə pensiya hüququ həmin belə deyə, pensiya kapitalından istifadə edərək digər şəxslərin də pensiya ala bilməsini özündə ehtiva edir. Amma bu həmin belə deyək, kimlərin ailə başçısını itirməyə görə pensiya almaq hüququ ilə bağlı qanunvericilikdə, yəni daha dəqiq desək, əmək pensiyaları haqqında Azərbaycan Respublikasının qanununda nəzər tutmuş müddəalara nəzər salsaq, görərik ki, orada ailə başçısını itirməyə görə əmək pensiyası ala bilmək hüququ verilən şəxslərin kateqoriyasında nəvə nəvələr qeyd olunmur. Yəni, nəvələrin özünün birbaşa ailə başçısını itirməyə görə əmək pensiyası almaq hüququ yoxdur. Həmin qanunda ailə başçısını itirməyə görə əmək pensiyası almaq hüququ olan şəxslərə qanunvericilik vəfat etmiş şəxsin övladları, 18 yaşına kimi tam olmayan şəxslər, əyani təhsil alan 23 yaşından çox olmayan yaşı olan şəxslər, o cümlədən 18 yaşına qədər sağlam imkanı məhdudluğu müəyyən edilmiş birinci qrup əlillər, yəni onlar əlilliyi olan şəxslər, daha doğrusu bu konkret birinci qrup yox, ümumiyyətcə əlilliyi olan şəxslər. Burada qanunvericilik göründüyü kimi yalnız övladdan ailə başçısını itirməyə görə əmək pensiyasını almaq hüququnu tanıyır. Həmçinin burada arvadın da bu hüququ var, bizə bu məsələ ehtiyac olmadığı üçün, yəni buna toxunmuruq. İndi gəlin, biz müəyyən edək ki, nənə babanın öz nəvəsini övladlığa götürməsi mümkündürmü? Bu, övladlığa götürmənin hüquq olan şəxslər, o cümlədən övladlığa götürmənin prosedur qaydaları ailə məcəlləsində öz əksini tapır. Yəni, ailə məcəlləsində bu ilə bağlı bir sıra normalar var. Ümumiyyətcə, son 2019-cu ildə övladlığa götürmə ilə bağlı ailə məcəlləsində dəyişiklik olundu və ailə məcəlləsində görə bu məsələ 3 pilləlidir, yəni 3 mərhələdən keçir. İlk öncə övladlığa götürmək istəyən şəxslərin müvafiq icra hakimiyyəti orqanı, yəni burada Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində hal-hazırda bunu dost mərkəzlərə həyata keçirir, həmin şəxslərin uçota alınmasıdır. Yəni indi kim övladlığa götürmək istəyirsə, birinci həmin uçota alınmalıdır. İkinci mərhələ həmin övladlığa götürmənin uşağın mənafeyinə uyğunluğunun yoxlanılması ilə bağlıdır. Burada da bu bir neçə prosedur həyata keçirilir burada. Üçüncü mərhələ isə məhkəmə qətnaməsinin qəbul edilməsidir. Qanunvericilik nənə və babanın öz nəvəsini övladlığa götürməsini mümkün hesab edir və bununla bağlı məsələlərdə müəyyən daha yumşaq normalar müəyyən edir. Məsələn,
Əgər nənə baba öz belə deyək övladın öz nəvəsini övlada götürmək istəyirsə, onlar qeydiyyatdan keçərkən birincisi bu 3 mərhəli prosedur onlar üçün daha sadə olur. Birincisi onlar uçota alınırlar, ikincisi onların övlada götürmənin şəxsin uşağın mənafinə uyğunluğu ilə bağlı bu prosedur bunlar üçün daha sadə olur. Onlar sağlamlıq arayışı ilə bağlı onlar birincisi daha az sənədlər təqdim edirlər və həmçinin uşağın onun görüşün təşkil edilməsi, uşağın övlada götürmək istəyən şəxslərin evində yerləşdirilməsi və s. bu kimi prosedurlar burada həyata keçirilmir. Və həmçinin qanunvericilik yaş həddi də müəyyən edir, belə deyək, övladlığa götürmək istəyən şəxslərlə bağlı. Burada birincisi, övladlığa götürmək istəyənlə övladlığa götürənlər arasında yaş həddi qanunvericiliyə görə 18 yaşdan az olmamalıdır, amma bu nənə və babaya şamil edilmir. Əslində, bu şamil edilsə belə nənə və babada bu problem olmaz. Yəni, ən azından 18 yaşdan daha çox, belə deyək, fərq olacaq həmin şəxsin övladlığa, öz nəvəsini övladlığa götürmək istəyirsə. Digər məsələdən qanunvericilik yuxarı həddi də imperativ olmasa müəyyən edir və qeyd edir ki, övladlığa götürmək istəyənlər şəxslərlə bağlı bir qayda olaraq, yəni 55 yaşdan yuxarı olmamalıdır. Yəni bu ailə məcəlləsində əslində birbaşa qadağa yoxdur. Yəni nənə baba öz nəvələrini övladlığa götürə bilərlər. Amma bu qadağa ailə məhkəmənin plenum qərarında öz əksini tapır. Belə ki, 2009-cu tarixdə Ali Məhkəmədə övladlığa götürmə işlərindən bağlı, övladlığa götürmənin ləğvi və övladlığa götürmənin prosedur qaydaları ilə bağlı Ali Məhkəmənin plenum qərarı qəbul olundu və bu qərar nənə və babalar tərəfindən övladlığa götürməni kifayət qədər məhdudlaşdırır. Belə ki, həmin qərarda qeyd olunur ki, övladlığa götürmə formal xarakter daşıyarsa, və gələcəkdə əgər ailə başını itirməyə görə pensiya almaq hüququ ilə bağlıdırsa, bu halda qanun məhkəmələrə belə deyək, övladlığa götürmənin bağlı məsələlərin təmin edilməməsini belə deyək, öhdəlik qoyur. Yəni burada ailə məhkəmənin plenum qərarı nənə babanın yaşını, nənə babanın səhhətini, onun uşağa baxılmasının mümkünlüyünü, o cümlədən uşağın həqiqətən mi onun övladlığa verilməsi yoxsa formal olaraq övladlığa verilməsi, yəni bu məsələlərə baxmasını məhkəmələrə tövsiyə edir. Yəni bununla da bağlı həmin ali məhkəmənin plenum qərarından sonra, yəni mən şəxsən belə deyək, belə qərarlara rast gəlməmişəm ki, nənə babanı övladlığa götürən kimi məhkəmələr tanısın. Yəni bu bir qayda olaraq belə deyək, bu gün işlərdə proseduru mürəkkəbləşdirir və nənə babanın öz nəvəsini övladlığa götürməsinə dolayısı da olsa məhdudlaşdırır. İndi bu ilə bağlı qısaca qeyd edək ki, qanunverici, yəni nəvənin nənə baba rəhmətə gedərsə onun birbaşa pensiyasını almaq hüququ qanunvericilikdə müəyyən edilməyib. Bunun üçün nəvə baba belə deyək, nənə və baba öz nəvələrini övladlığa götürməlidir. Qanunvericilik ailə məcəlləsi nənə və babanın öz nəvələrini övladlığa götürməsinə birbaşa qadağa qoymadığı, əksinə bunun üçün daha yumşaq prosedurlar müəyyən etdiyi halda ailə məhkəmənin 2009-cu il tarixli plenum qərarının bunu dolayısı yolla qadağa etdiyini görə bilərik. Bugünkü mövzumuz bu qədər. Ümid edirəm ki, sizlər üçün maraqlı oldu. Bir daha çox videolarımla tanış ola bilməyiniz üçün kanalıma abunə olmağınızı və digər vətəndaşların da bu mövzularla xəbərdar ola bilməsi üçün onu videolarımı bəyənməyinizi və paylaşmağınızı sizdən xahiş edirəm. Siz Vəkil Anar Məmişovun YouTube kanalındaydınız. Növbəti videolarımda hansı mövzuları görmək istəyirsiniz, daha çox sizi hansı məsələlər maraqlandırır, bundan bağlı kanalımda şərh yerində qeyd edə bilərsiniz. Bu mövzu ilə bağlı, həmçinin digər məsələ ilə bağlı suallarınız varsa, onu da şərh yerində qeyd edə bilərsiniz. Mümkün qədər bütün sualları cavablandırmağımı və daha çox sizləri maraqlandıran mövzularla bağlı video paylaşımlar etməyi düşünürəm. Diqqətiniz üçün bir daha çox sağ olun.